ABCD paralelogram için uygunluğu müəyyən edin. Bir ABCD paralelogram çəkək ilk öncə. Bilirik ki, paralelogramın bir tərəfə bitişik bucaqlarının cəmi 180, qarşı bucaqlar isə özləri bərabərdir. Paralelogramın qarşı tərəfləri də bərabərdir. Və baxaq, doğrudan doğru yanlışdan yanlış olanı seçəcəyik. Ona görə də ilk öncə hansı variantın düzgün, hansını səhv olduğunu müəyyən edək. Bucaq A ilə bucaq C-nin cəmi 180-dir. Doğru deyil. Çünki bucaq A ilə C qarşılıqlı bucaqlardır. Gördüyünüz kimi A, C, BD ilə də, BD D ilə qarşılıqlıdır. Və AB tərəfi CD tərəfinə bərabərdir. Bəli, AD tərəfi CD tərəfi ilə qarşılıqlıdır. Qarşılıqlı tərəflər isə bərabərdir. Deməli, ikinci variant doğrudur. AC BD-yə bərabərdir. AC BD-yə bərabərdir. Xeyr, paralelogramın diaqonalları, uzunluqları bərabər deyil. Lakin paralelogramın diaqonalları kəsişir, kəsmə nöqtəsində yarıya bölünür. Və əgər bu düz bucaqlı olsaydı və ya kvadrat olsaydı, bəli, onun diaqonalları bərabər olardı. Lakin sadəcə paralelogram yazılmışdır və üçüncü cavab doğru deyil. Bucaq ABC, ABC, bucaq ADC-yə bərabərdir. Bəli, bu variant doğrudur. Biz doğrudan doğrunu yanlışdan yanlışı götürəcəyik. Ona görə də doğrudan doğru olan 2, yanlışdan yanlış isə 3-ü götürürük. Doğru cavabımız 2 və 3.